ağam. Oxuyacağım ağa. Dərdim var. Ay beynəm. Ha, qulaq aç mənə sən Allah. Qulaq aç. Gəlin evdən çıxanda məhşər olub. Gülşənə ot döküb xəzan gedəsi Hacı Əkbər. Baxdı diqqətlə bir yanan qapıya. Ay mənəm. Şəblə başa dönüm. Eşid ağla qurba. Baxdı bir diqqətlə yanan qapıya. Oldu çabziydi daşı çan gedərsi. Həmə dedi bu xanım. İşə gəlin gedə. Zəhra yoxdur qulaq aşa. Dedi çağırın səslədi cavan nənəmi. Arzıqlan bəlaniyəm anacan. Sən gedəndən azaliyəm anacan. Arzıqıldı bəlaniyəm anacan. Zahirən, qazı nədir bu? Zahirən bu gecə gəlin gedirəm. Şu gəlin dərmisaniyəm dənəcəm. Gərsi vardır başımda qırmızı şan. Bakinəm mən əzaliyəm anacan. Toy azadır şan olmayan yerdə. Təhidildən yaranıyam anacan. Ay, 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 ay. Belə bilməsəndən ayrılıyam, günə gəlləm, vatanıyam anacan. Dedi, belə bilmə, sənlə ayrılıyam, günə gəlləm, vatanıyam anacan. Bir zaman bu Mədinədə qonağa. Zəhram mənəm, Zeynəbim Kübra.